Fövqədalar Nazirliyinin 112 qaynar telefon xəttinə Lənkəran şəhəri Balıqçılar qəsəbəsi Qızıl Ağac Dövlət Təbiət Qoruğu ərazisində yanğın hadisəsi barədə məlumat verilib. Məlumatla əlaqədar Fövqədalar Nazirliyinin Dövlət Yanğına Mühafizə Xidmətinin Yanğına Mühafizə Bölmələri, Xüsusi Riskli Xilas Etmə Xidmətini və Cənub Regional Mərkəzinin Müvafiq Xilas Etmə Qüvvələri yanğın söndürmə işlərinə cəlb olunub. Hazırda yanğının söndürülməsi istiqamətində operativ və təxirə salınmaz tədbirlər həyata keçirilir. İlkin məlumata əsasən təxminən 10 hektar sahədə kol-kos yanar. Əlavə məlumat veriləcək.